İşğaldan azad edilən Ağdam rayonunda yaxın müddətdə öz işığımız yanacaq. Belə ki, Ağdam rayonunun Azərbaycanın ümumi enerji sisteminə qoşulması, dayanıqlı və fasiləsiz elektrik enerjisi ilə təchiz edilməsi məqsədi ilə Cənab Prezidentin tapşırığına uyğun olaraq Azərenerji tərəfindən iki yerdə 110-35-10 kilovoltluq Ağdam 1 və Ağdam 2 yarım stansiyaları tikilir. Çox sevindirici hadisədir ki, əlamətlər hadisədir ki, bugün biz qeyd edə bilərik ki, artıq yarım stansiyalar qrafikdən qabaqlama rejimində icra olunmuşdur, tikilmişdir və Ağdam'a 27 ildən sonra ilk dəfə olaraq Ağdam şəhərinə biz işıq çəkə bildik. Bu günü bizə yaşatdığına görə Müzəffər Ali Başkomandana biz dərin minnətdarlığımızı bildiririk. Bundan sonra Ağdam'ı ümumiyyətlə Qarabağ'ı biz cənnətə çevirəcəyik. Ağdam 1 yarım stansiyası rayon mərkəzinin girişində, keçmiş avtovağzalın yanında. Ağdam 2 yarım stansiyası isə rayonun əsgərana yaxın Şerli kəndi istiqamətində inşa edilir. Quraşdırılan avadanlıqların hamısı müasir standartlara cavab verir. Yəni mikroprosesor əsaslı avadanlıqlardır. Ağdam 1 və Ağdam 2 yarım stansiyaları SCADA dispetçer idarə etmə sisteminə tam inteqrasiya olunacaq. Qeyd edək ki, Ağdam 1 və Ağdam 2 yarım stansiyalarına Xındırısından yarım stansiyasından 35 kilometr məsafədə 2 dövrəli 110 kilovoltluq yüksək gərginlikli elektrik verilişi xətti çəkilib. Demək olar ki, xəttin trassası tam minalanmış ərazidən keçib və bəzi yerlərdə bir neçə metr enində cığır asılaraq mina təmizləyənlərlə energetiklər paralel şəkildə öz işlərini görüblər. Ən əsası isə yeni çəkilən 35 kilometr məsafəli xəttin və üstəlik Ağcabədən Xındırıstana qədər 28 kilometr məsafədə 110 kilovoltluq xətt üzərində ildırımdan mühafizə və yarım stansiyalar arası informasiya mübadiləsi üçün 24 damarlı fibrooptik kabel çəkilib. Bununla Ağdama təkcə elektrik xətti deyil, həm də ən yüksək ötürmə qabiliyyətli sürətli internet xətti gətirilib. Bununla da nəinki Ağdamdakı xüsusi təyinatlı obyektlərin, yarım stansiyaların, eləcə də burada tikilən Azərenerjinin Qarabağın Regional Avtomatik İdarəetmə Mərkəzinin yeni nəsil texnologiyalar əsasında fəaliyyət göstərməsi üçün sürətli internet şəbəkəsi ilə təminatı həyata keçiriləcək. Nəinki Ağdamın, bütövlükdə Qarabağda tikilən bütün yarım stansiyaların, elektrik stansiyaların, ötürmə xətlərinin hamısının idarə etməsini təşkil edəcək Avtomatik İdarəetmə Mərkəzi tikilir. Burada yeni nəsil ən müasir texnologiyalardan istifadə olunub və rəqəmsal avtomatik idarə etmə mərkəzi vasitəsilə bütün açıq qoşulma əməliyyatları və digər bütün lazımi tədbirlər hamısı burada avtomatik şəraitdə həyata keçiriləcək. Ağdam 1 yarım stansiyasının ərazisində avtomatik idarə etmə mərkəzi ilə yanaşı Azərenerjinin Qarabağın regional xüsusi təyinatlı maşın mexanizmlərinin nəqliyyat sahəsi, texnika və avadanlıqların təmir sahələri də tikilir və bütün işlər yaxın müddətdə yekunlaşdırılacaq.